Rusi ordusunun Ukraynadakı ümumi döyüş itkilərinin martın 8-inə qədər sayı açıqlanıb. Məlumata görə canlı itki təxminən 12 min nəfərə çatıb. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat yayıb. Ölkədə müharibənin davam etdiyi 13 gün ərzində Rusiyanın 303 tankı, 136 zirehli döyüş maşını, 120 artilleriya sistemi, 56 reaktiv yaylı matəş sistemi, 27 hava hücumundan müdafiə sistemi, 48 təyyarə, 80 helikopter, 474 nəqliyyat vasitəsi, 3 gəmi, 60 yanacaq sistemini və 7 əməliyyat taktiki səviyyəli pilotsuz uçuş aparatı zərərsizləşdirilib. Rusiya silahlı qüvvələri isə ötən 13 gündə Ukraynada 2500-ə yaxın hərbi obyekti məhv edib. Bunu Rusiya Rusiya Hərbi Nazirliyinin rəsmi nümayəndəsi general-mayor İqor Kanaşenkov bildirib. Qeyd edib ki, 87 idarəetmə məntəqəsi və rabitə mərkəzi, 124S300 bu kəmbir və Asa Zenit raket kompleksləri, həmçinin 79 radiolokasiya stansiyası sıradan çıxarılıb. Kanaşenkov həmçinin qeyd edib ki, Ukrayna silahlı qüvvələrinin 866 tank və digər zirehli döyüş maşını, 91 reaktiv yaylı matəch sistemi, 317 səhra artilleriya və minatan, 634 xüsusi təyinatlı hərbi texnika eləcə də Sən bir pilotsuz uçuş aparatı da məhf edilib.